Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksinin arxasında kreditlə yeni mənzilimiz satışa çıxmışdı. Yerləşmə yeri əla yerdədir. Demək olar ki, burada 1 sot 25 min manatdır. Məktəb, bağça, dayanacaq, məişət mağazaları, marketlər yaxında. Bura evimizin həyətidir. Bir sotdadır, iki otaqdır. Evin daxili ilə tanış edim sizləri. Bura yataq otağı kimi nəzərdə tutulub. Elektrik şkatur işləri görülüb. Bura yataq otağı kimi nəzərdə tutulub. Bura sanitar qovşaqdır, bir yerdədir. Burada zal, studiya. Evimizin qiyməti 45 min manat təşkil edir. Nəqd alıcı olsa qiymətdə razılaşma olacaq. Kreditlə 20 min ilkin ödəniş, 25 min aylara bölünəcək. Alqı-satqı notariusda olacaq. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Bir daha xatırladıram, evin yerləşmə yeri əla yerdədir. Kompleksin düz arxasıdır. Burada həyət hissəsidir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.